Ləziz macəra kənddə, dağda, aranda. Bir sözlə, ləziz macəra hər yerdədir. İzimizə düşüb baxdıqca baxılan kanala baxanlar, hər vaxtınız xeyir olsun. Ləziz macəra bu dəfə Qəbələdə. Qəbələdə olmağına Qəbələdəyik, amma bu dəfə dəqiq bir ünvanımız var. Yolumuz rayon mərkəzindən 40 kilometr aralıqda yerləşən qədim Neç kəndinədir. O kənddəki əsrlər boyu müxtəlif dinlərə mənsub insanlar bir yerdə sülh şəraitində yaşamaqla dünyaya tolerantlıq nümunəsi olublar. Neç kəndinin əhalisinin əsasını azərbaycanlılar, udilər və ləzgilər təşkil edir. 2500 illik tarixi olan bu Neç qəsəbəsində ilin bütün fəsillərində turist axını var. Gəl yarım, gəl, gəl, mehribanım, gəl, gəl, gəl yarım, gəl, gəl. Əziz tamaşaçılar, yəqin bilirsiniz ki, Azərbaycanda az saylı xalqlar yaşayır. Onlardan bir qolu da o Udi xalqıdır. Biz hazırda Azərbaycan Udi ocağının qarşısındayıq. İçəri daxil olacağıq. Udi xalqının mətbəxini, yerli mətbəxini, oranın tarixini sizə çəkib göstərəcəyik. Bizi içərdə cənnət gözləyir, içər daxil. Uşaqlığım qaynar oldu. Xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Özünüz təqdim edeyim. Mən Victoria. Victoria, mən Bayşik. Çox. Yəqin ki, siz bizə məlumat verəcəksiniz bura haqda. Mənə ən maraqlı gələn içəri girər-girməz bu guşə oldu, məktub guşəsidir. Bu nə məktublardır? Özə fikir verirəm, hər bölgədən var. Hə, bu 70-ci, 80-ci illərin məktublarıdır. Bu məktublar bu şəkildə olan əli il arabasında oturan xanıma gəlib bu məktublar. Nəyə görə? Xanım kim olub? Bu xanım Qanqalovlar nəslin bir üzvüdür. Yəni, bu burada olan muzey Qanqalovlar nəslinə aid ev muzeydir. Bu xanım da bu nəslin bir üzvüdür. Bu xanıma gəlib bu məktublar. O 8-ci sinifə kimi bitər, məktəbə gedə bilib, sonra əlil qalıb. Onun ayaqlarında, yəni xəstəlik olub. Hə, o elə bil ki, şeirlər də yazıb o vaxtları. Həm də bu xanım Azərbaycan Gəncləri qəzeti o vaxtı var idi. O qəzetdə məqalə yazmışdı. O məqalənin başlıqda da yazılmışdı ki, dəmir çarpayıdan məktub. Çünki o elə bil ki, dəmir çarpayıdan qalxa bilməyib. O məktub da o qədər o vaxtı cəmaata təsir eləyib ki, hər bir bölgəsindən Azərbaycanın başlayıblar ona məktublar yazmağa. Nə yazırmışlar? Yəni o məqalədə yazmışdı ki, yəni mən istəmirəm ki, kiminsə mənə yazığı gəlsin. Mən elə belə dəstək istəyirəm sizdən. Sizdən istəyirəm ki, siz mənə yazasınız, məktub yazasınız ki, mən heç olmasa qiyabi səyahətə çıxım. Bölgəmizdən var, yəni Azərbaycanın hər bir bölgəsindən var. Hətta Farid Cəlləbaddan da var. Onu da qeyd edim ki, Kəlbəcərdən də var. Baxın, Kəlbəcərdən də var. Biz bu məktubu bir oxuya bilirik. Yoxsa maraqlı gəldi mənə. Gəlin Cəlləbad açıq yaxşı. Birini götürə bilərəm buradan, görək nədir. Dostluq məktubu. Əziz bacım Esmir. Hə, salamdan sonra əgər zəhmət çəkib mənim kim olduğumu bilmək istəyirsinizsə, onda mənim məktubumu oxu. Mən sənə məktub yazan bütün Azərbaycan pionerlərindən biriyəm. Arif Quliyev, yəni Azərbaycanın görkəmli aktyorlardan biri, Esmira Qanqalovanın yanında olub. Yəni ona öz avtoqrafı ilə belə bir kitabça verib. Bir də bu albom onun oynadığı səhnəciklərdən ev fotolarıdır Arif Quliyevin. Və Zeynəb xanım Xanlarova. Hə, onun yanında olub. Hətta ona mahnı da bəstələyib Ay Esmira. Ay Esmira, can Esmira. Qara gözlər, mən qurbanam Ay Esmira. Bəli, biz evə daxil olduq. Nəyə soruşmasınlar, neçə yaşı var bu evin? 250 yaşı var bu evin. Aha, siz özünüz də bu evdə böyümüsünüz, böyüyüb başa çatmışsınız. Mən bu evin nəvəsiyəm. Aha, hətta nəvəsidir. Bə. Aha,
heykəllərə yaxınlaşaq da, qorxduğum heykəllər var. Bərbər və müştərisi. Bərbər mənim atamdır, müştərisi babamdır mənim. Yaxın gəlin, yaxın gəlin, yaxın gəlin. Bir dənə baxın, görün necə oxşuyur. Ata, oğul. Ola müştərisi. Onu da qeyd edeyim ki, bütün buradakı əşyalar hamısı elə o vaxtdan qalmadı. Atadan qalmış əşyalar hamısı. Özü 37 il, özü bərbər işləyib. O cümlədən mən də 32 ildir mən də işləyirəm. Öncə indi işləmirəm, 4-5 ay işləmirəm. Bərbər işləyirsiniz. Bəli, oğlum da bərbər işləyir. Ailəvi bizdə bərbəri ailəsi. Aparat 20-ci əsrin, yəni əvvəllərində çıxıb bu aparat, fotoskoradin, yəni adın nədir? Mücrülərdir, taxta mücrülərdir, 100 yaşdan çoxdur onların. Aha, bu mücrülərin 100-dən çox yaşı var. Nə maraqlıdır. Onu da qeyd edeyim ki, burada nə var, hamısı işləyir. Gözəldir. Kitablar, lampalar və bu otağa daxil olaq həmin müəllimin bibisidir. Salam bibi, necəsən? Mənim müəllim sağ olsun, birinci dəfə qorxutdu. Amma onu da deyim ki, həmin xanım yaşayır, 67 yaşı var. Zoya xanım, sizi salamlayıram. Görürsünüz, sizi hamı tanıyır artıq. Keçmişə apardınız. Gözəldir. Və musiqi sədaları altında biz davam eləyirik. Görürsünüz burada yenə də qədim əşyalardır, köhnə əşyalardır. Vaxtı ilə burada xalçaçılıqla məşğul olunub. Burada da bir guşə yaradılıb. Yoxdur, hə? Hər hansısa bir xanım və kimsə, heyf. Yox. Kimsə toxusun. Maraqlıdır və bu otağa daxil oluruq. Bu, deyəsən, yataq otağı olub. Hə-hə. Və burada, bu müəllim də burada yatıb. Burada maraqlıdır və beşik haqda. Ailəvi beşikdir. Beşik də böyük. Mən də, üzr istəyirəm, öz qızları da, nəvələr də bu beşikdir. Ailəvi beşikdir. Onda bunun bir neçə yaş olar? Bunun da haradasa 100-lü yaş olar. 100-dən çox yaşı var bu beşiyin. Xanım tüfəngin adını deyir ki, dayan doldurum. Elə bilirəm ki, mənə deyir ki, dayan doldurum. Nə var? 100 yaşından çox yaşı var. Tüfəngində 100 yaşdan çox yaşı var. Tüfəngin ailəvi tüfəngdir, bizim ailənin tüfəngidir o. Babadan qalmış yadı gəldi. Artıq muzeydir. Hə, muzeydir, həm çardaq yeridir. O vaxtları yəni çardağı hər bir iş üçün istifadə eləyiblər. Məsələn, toy şənlikləri, yağışlı gündə, ya qışda, yəni toyu elə çardaqda eləyiblər. Həm də o vaxtları ipəkçiliklə məşğul olublar, həm də tütün qurudublar çardaqda, həm də fındıq təmizləyiblər çardaqda, həm də iri həcmdə buğda, düyü saxlayıblar. Yəni ən quru yer damlı qonudur. Mütəkkələr. Hə, mütəkkə. Sizdə? Sizdə necə deyirlər? Mütəfkə? Nalaxal. Bes dalaxal. Yəni bu səbətdə elə bir ki, üzüm yığıblar. Vaxtları üzüm hündür ağaclarda olurdu. Bunun içində yığıb, bir də düşürtmək asan da olurdu ona görə. Müzik
hər tərəfdən bax belə çubuq həsirlərlə əhatə olunub, ona görə ki, qurt-quş girməsin. Hə. Həm də havalandırma sistemi kimi. Hə. Maraqlıdır. Bunlar nə üçündür, xanım, belə asmışsınız bura? Bunlar nənələr o vaxtlara bağlayıblar belə qara şəl, həm də qız nəvə köçəndə, yəni ərə gedəndə oğlan tərəfi nənə belə qara şəl hədiyə verib. Niyə qara şal? Bu nədir? Ağ şəli gəlinlər bağlayıblar o vaxtlar. Hə, deməli ağ şal olub gəlinlər üçün, qara şal olub gəlinin nənəsi üçün, nənələr üçün. Düz evin yanında, bax belə turşular düzülüb, bir güşə yaradılıb. Bunu özünüz yəni hazırlamışsınız da, xanımlar. Hər tip, hər cür turşu var. Pomidor, xiyar, burada qarışıqdır. Ay, nə qəşəngdir. Biz dedim ki, qiymətlər də münasibdir. Bura gələn, hətta orada suvenirlər də var, yəni satışda. Bura gələn həm gəzir, həm də bura aid nələrsə alıb apara bilər. Sonra deyim ki, buranın turşusu çox dəddidir. Xüsusən də xiyar turşusu dadım, xırt-xırt. Çox qəşəng. O qədər yemişəm o turşudan, o qədər yemişəm. Gəzməyə, görməyə biraz ara verib, keçirik piş düşə. Gedək görək, bu qəsəbəyə xas hansı yeməklər pişiriləcək. Bugün Qəbələnin Nic qəsəbəsində ləzzətli yerli təamlar pişirilir, yeməklər pişirilir. Rəhman usta yanındadır. Səni də xoş gördük. Bugün maraqlı bir yemək pişirəcəyik. Dolma pişirəcəyik. Qara dolma deyirəm mən, yəni tənək dolması. Amma bu dəfə ətlə deyil. Qozla. Qozla pişiriləcək. Bunun tərkibində yerli qozlu maşından çəkirilmiş. Başqa nə var tərkibində? Soğandır, duz, istiyot. Yox, indi bunda nə var? Ancaq qozdur, maşından çəkilmiş turquoz. Bu maşından çəkilmiş soğan, suyun sıxırıq, alça turşusu. Alça turşusu. Ləvən yoxşadı ya bir növü. Duz istiyot da zövqə görə əlavə olunur. O nədir? Pul biber. Bəli. Bunu qarışdıqdan sonra bir dənə kişniş və çüyüd əlavə eləyəsək buna. Bunun düyüsü, bəli, yumru düyü. İndi başlayırıq bunu tənk. İçliyi hazırdır. Bəli, bəli, keçirik indi bunu tənklərə bükməyə. Çox əlavə edirsiniz. O bir stolmadan azıcı olaraq seçilməlidir. Ay Allah, nə çoxdur, nə böyüdür. Nə maraqlı. Qədim saxsı qaba bükürük. Bəli, saxsı qabda pişirəcəyik. Yəni, bunun dadı tam başqa olur. Bu 15 dəqiqə hazırdır. Yəni, tərkibində qoz... Bəli, ət olmadığına görə tərkibində yəni daha tez pişir. Düyüsü pişdi, demək olar hazırdır bu dolma. Qoz dolmamız hazır. Qoz dolmamız hazırdır. Baxın, əziz tamaşaçılar. Bax, belə iri-iri bükülməlidir. İndi biraz da yarım stəkan su əlavə edirik, eləm? Yarım stəkan, yəni bu su buna bəsdir. Yağ peçini vurmur, yəni bunun ağzını bağlayırıq, yaş əski ilə örtürük, 15 dəqiqə hazırdır. Bunu harada pişirəcəyik? Peçin üstə. Lobya salatı olacaq. Bəli, lobya salatı. Bizə nələr lazımdır deyək? Bizə Qəbələnin yerli lobyasıdır. Ət maşınından keçirilib. Qəbələnin yerli qozu burada ət maşınından keçirilib. Bunlar bir yerə tökülür. Qozu da əlavə edirik. Etdik. Sonra
Xırda soğan doğrayırıq. Baş soğanın yarısı. Baş soğanın yarısını, yəni miqdarına görə ölçülür. Tamamən, yəni xırda-xırda yeyirik. Xırda, bəli, nə qədər xırda olsa. Bəli, yəni salatda ağızda hiss olunmamalı. Soğanımızı da əlavə edirik üstə. Sonra göyərtik, kişniş-kişniş. Biraz duz, yüngür. Üzərgə görə istiyotda qırmaq olar, yüngür azmaz. Sonra qarışdırırıq. Hazırdır. Bəli, qarışdırırıq, hazırdır. Nə olsun? Lobya əvvəlcədən qaynadırıb, bişib də ancaq. Buna görə əvvəlcədən lobya qaynadılmalıdır. Sonra əzilir, yəni ət çəkən maşından keçirilir. Daha sonra qoz da həmçinin çəkilməlidir. Çox asandır. Nə mayonez, nə smetan, nə yağ. Heç bir şeydən istifadə olunmur. Yəni, asanlıqla yəni, tapılan ərzaqlardır. Asanlıqla evdə eləyə bilərsiniz lobya salatı. Baba bulağıdır, 54 metrədən bir yerdən su, nasosuz da, matosuz su çıxır. Baxın, burada suyun içində qəpiklər var. Bu nə üçündür? Qəpiklər nəyə görə belə atılıb? Həm niyyət tutub atırlar qəpiklər, həm niyyət tutub atırlar qəpikləri, həm də yenidən qayıtmaq üçün bura. Deməli, qəpik atanda yenidən qayıdırsan deməkdir, yəni qayıdacaqsan. Farid, qəpiyin var. Cibimdə qəpiyim yoxdur. Çünki bura dəfələrcə qayıtmaq istəyirəm. Gəlin dəfə yenə gəlin, yenə atacağım, ver mənə. 20 qəpik atıram. Bu, yəni yenə də qeyd edirəm. Bu sadəcə olar bir inancdır. Getdi. Amma burada, düzdür, bizim qəpiklərdən də var, milli qəpiklərimiz də var. Amma digər dövlətlərin də qəpikləri var. Turistlər gələndə özləri ilə öz... Onu da qeyd edeyim. Bəli, bura kifayət qədər turist axını var. Mənim üçün birinci maraqlı məqam o heykəllər idi. İkinci də bir ağac var. Belə eyni ağacdır. Amma qapını açıb içəri girirsən. Necə onu da özüm də bilmirəm. Gəl, gəl, gəl. Baxın. Ağaca baxın, ağacın kötüyüdür qalıb. Açırıq. Nə sərindir bura? İsti olanda qaçmaq lazımdır, bura sərindir. Burada deyilsin, içkilər saxlanılır. Çox sərin idi, çox qədimdən tikilmiş bu ağacın içində qoqrepdir, padvaldır. Hala deyil, qədimi işi, pericilka eləmişim onu da. Lampanı, salyarka lampasıdır ona. Fındıq ağacları var çoxlu sayda. Onu da qeyd edim ki, burada artıq fındıq yığına başlanılıb. Baxın, içi dolu fındıq. Ay, nə gözəl. Və belə bir hovuzumuz da var. Burada balıqlar var. İçində balıqlar var və orada ördəklər də üzür. Orada ana, bir də balalardır. Hə? Ora isə balaca bir ziyarət yeridir. Yəni, bura gələnlər orada niyyət tutur, şam yandırır. Bu boyda kompleks, bu muzeylər məhz bu daşa görə burada yaradılıb. Yəni, bu daş burada olduğuna görə məhz bu ərazidə yaradılıb. Buranı gəlib gəzməyə dəyər. Gəzintimiz hələ ki, davam edir. Gedik.
Əziz tamaşaçılar, hazırda isə mən Nic qəsəbəsində yerləşən bir kilsənin qarşısındayam. Müqəddəs Yelisey adına Cotari kilsəsi 1723-cü illərə dayanır. Bu kilsənin tarixi içəri daxil olaq, daha ətraflı məlumat veriləcək bizə. Danaqay Rafiq Arami, Alban Udi Xristian İcmanın sədir müavini. Siz gördüyünüz bu kilisə, demək 2006-cı ildə bərpa olunub, Müqəddəs Yelisey adını daşıyır. Qəsəbəmizdə iki məcidimiz də var, Yağaşı məhəlləsində və Abdalı məhəlləsində. Bir-birinizin xeyir işlərimizdə, dini bayramlarımızda biz həmişə iştirak edirik. Bir nümunə kimi görürsünüzmü? Həm Azərbaycan dilində müqəddəs kitab var, həm rus dilində, həm bizim ana dilində, udin dilində də var. Demək, uşaqlıqdan işləyirik. Həm Azərbaycan dili uşaqlar danışırlar, həm Azərbaycan, həm rus, həm də udin dilində, bəli. İndi getsəz bağçada, məktəblərdə, mərkəzdə. Bildiyim qədərilə udilərin özünün əlifbası, yəni onları mən keçən dəfə çəkmişdim, maraqlı idi. Mən 52 hərfdən ibarətdir, indi təsəvvür olsun ki, biz onu oxuya bilmirik. O, demək, qədim əlifbamızdır, amma biz indi latin qrafika ilə 49 əlifba ilə işləyirik hal-hazırda. Udilər çox az sayılı xalqdır. Təxminlə dünyada 10 minə yaxın udilər yaşayır. Onun əsas hissəsi Azərbaycanda bizim vətənimizdə yəni yaşayırlar. 3500-4000 arası. Ona görə ki, bu bizim, biz aborigen xalqıq burada, hələ Gerodot 2500 il bundan qabaq bizim haqqımızda yazıb, Strabon 1-ci əsrdə yazıb bizim haqqımızda. Həm də ki, bu qəsəbədə udilərdən başqa azərbaycanlılar, ləzgilər də yaşayır, yahudilər də yaşayır az sayda. Biz də bir-birimizin şənlilərdə, toylarda, yas mərasimlərdə gəlirik. İştirak edirik bir-birimizin bayramlarında. Bəli, dini bayramlarda bir-birimizin qonaq gedirik, gəlirik. O barədə çox gözəl münasibətimiz var xalqlar arasında bu qəsəbədə. Həqiqətəndə canlı bir tarixdir. Burada hər daş, hər ev insana qədimdən bir əhvalat danışır. Siz də tarixlə üz-üzə ləziz bir macəra yaşamaq istəyirsinizsə, onda yolunuzu mütləq Nicdən salın. Bizdən isə bugünlük bu qədər. Gələn həftə yenə də Nicdə görüşənədək.